Bugün dünyada Azərbaycan və Türkiyə qədər bir-birinə yaxın olan ölkələr yoxdur. Milli Məclisin sədri Sahibə Qafarova, Azərbaycanda səfərdə olan Türkiyə Böyük Millət Məclisinin Xarici Əlaqələr Komitəsinin sədri Akif Kılıcın başçılıq etdiyi nümayəndə heyəti ilə görüşdə bildirib ki, vətən müharibəsi dövründə də Türkiyə Azərbaycana siyasi və mənəvi dəstək göstərib. Qardaş Türkiyə xalqı Azərbaycanın yanında yer alıb. Qanunvericilik orqanlarında dostluq qruplarının fəaliyyətindən danışan spiker qeyd edib ki, parlamentlər arasında həm iki tərəfli, həm də beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq, qarşılıqlı maraq doğuran məsələlərin müzakirəsi baxımından çox önəmlidir. Türkiyə parlamentinin komitə sədri Akif Kılıc da vurğulayıb ki, Azərbaycanın apardığı 44 günlük vətən müharibəsində bütün türk xalqı kimi türkəli millət vəkilləri də bölgədə baş verən hadisələri diqqətlə izləyib, qardaş Azərbaycanın uğurlarına seviniblər. Azərbaycanın hiss etdiyini Türkiyə də hiss edirdi. Biz Azərbaycanla qardaşlığımızı hər zaman duymuşuq.